Bülbülə qəsəbəsinə 2 dənə çənimizi göndərdik. Hər iki qonşuya. Qonşular fikirləşiblər, nə eləyək, nə tər eləyək, çənimiz, suyumuz təmiz qalsın. Bizim çənlərə, bizim məhsullara üst tutublar və doğru da eləyiblər. Çənlərin biri 1 tonluq, biri isə 1 ton 700 litrlikdir. Bu çənlər 10 il rəsmi zəmanətlə satılır. Bu çənlər 50 ildən də artıq işləyir. Heç bir hava şəraitində xarab olmur, paslanmır, deşilmir, partlamır. Bu çənlər ən etibarlı, ən keyfiyyətli çənlərdir. Suyu zəhərləmir, suyun tərkibində göbələk, mamır, yosun əmələ gətirmir. Yəni çən fikirləşirsinizsə öz həyətinizə, həyət evinizə, bağınıza, hər hansısa bir sahəyə, hətta bina evlərinə məhz bu çənlərdən əldə eləyin. Pulunuz hədər yerə getməyəcək, boş yerə getməyəcək və ömürlük su çəni əldə eləmiş olacaqsınız. Xeyirli olsun hər iki qonşu üçün. Paslanmayan çənimizin birini də göndərdik Bərdə rayonuna. 10 il zəmanət verdik. Heç vaxt xarab olmayacaq. Uzun illər fəaliyyət göstərəcək və heç bir çətinlik yaşanmayacaq inşallah. Nerjbak 10 il zəmanət verir. Xeyirli olsun. Vişnyovka bağlarına 2 ton 700 litrlik Nerjaveka su çənimizi, xarab olmayan, paslanmayan çənimizi göndərdik. Xeyirli olsun. 10 il zəmanət verilir bu çənlərə. Bircə qəsəbəsinə 3 ton 2 litrlik Nerjaveka su çənimizi göndərdik. 10 il zəmanət verdik. Bu çənlər heç vaxtsa xarab olmur. Biz buna 10 il rəsmi zəmanət veririk. Odur ki, siz də paslanmaz su çəni istəyirsinizsə, Nerjbakodan Nerjaveka su çəni almağa tələsin. Xeyirli olsun. Gəncəyə 3 ton 200 litrlik Nerjaveka su çənimizi göndərdik. Xeyirli olsun. Bu çənlər IC 304 markalı Nerjavekadan hazırlanır. Ona görə də paslanmır, içində mikroorqanizmlər yaranmır. Biz 10 il zəmanət كل القلوب تهت السنة فرحا للحسن يبرق فيه.